Dünyanın müxtəlif ölkələrində yaşayan soydaşlarımız Şuşa-Xankəndí yolunda etiraz aksiyası keçirən Azərbaycanlı ekofəallar, vətəndaş cəmiyyəti nümayəndələri və könüllərlə həmrəylik nümayiş etdirməkdə davam edirlər. Bu da Berlin, Praqa, Kişinev və Manisada yaşayan azərbaycanlılar ölkəmizin ərazisində erməni ekoterrorizminə etiraz əlaməti olaraq dinc piket keçiriblər. Azərbaycanın bayraqlarını dalğalandıran aksiya iştirakçıları Azərbaycanın təbii sərvətlərinin qanunsuz istismarına son, ekoloji cinayətə son ekoloji terrora yox, ətraf mühitə bərpa olunmasının mümkün olmayan zərər vurulmasına son şüarlarının əks olunduğu plakatları nümayiş etdiriblər. Aksiyanın məqsədi yerli və dünya ictimaiyyətinin diqqətini Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan Azərbaycan ərazisindəki faydalı qazıntı yataqlarının Ermənistan və erməni separatçıları tərəfindən qeyri-qanuni istismarına cəlb etməkdir.